Şahlar, biz sizinlə qayda keçmişik. Ad bildirən sözləri keçmişik. Ad bildirən sözləri hansılar, sualları hansılar idi uşaqlar? Kim? Yemlə, hara? İndi bu suallara aid belə bir tapşırıq hazırlamışıq. İndi bu tapşırığı birlikdə işləyəcək. Buyur Məhəmməd Əli, bir söz seçək. Oxuyaq sözümüzü. Aynıra hansı suala cavab verir? Kim? Yerləşdirək, tez. Ömər, sən bir söz seç. Aytan. Hansı suala cavab verir? Kim? Buyur, sən də yerləşdir. Keçdik. Buyur Məhəmməd Əli, bu sözü seçək. Hansı suala cavab verir? Də. Nə? Yerləşdir, nə sualına? Sən bu sözü seç. Oxuyaq sözümüzü. Hara. Hansı suala cavab verir? Hara. Hara. Yerləşdirək. Afərin. Buyur. Oxuyaq sözümüzü. Ala. Ana. Hansı suala cavab verir? Kim? Buyur. Əlindəki sözü oxu. Başladı. Hansı suala cavab verir? Hara. Hara. Yerləşdirək. Buyur. Bu sözü oxuyaq. Durdu. Hansı suala cavab verir? Nə? Supersiniz uşaqlar. Afərin sizə.